Əminə, sən mənə de düstur, de görüm. X maksimal düstur necədir? Yazdım ki, müəllim, x bərabər x 0 üstəgəl v 0 t üstəgəl at kvadratı bölüşür. Aha, sonra. Altına da yazdım ki, veriliblər. A bərabərdir -6, t bərabər 2, v bərabər 0, x 0 bərabər 0-dır, v 0 bərabər sualdır. Hə, V0-ı tapaq ki, gətirək X maksimalın düsturunda yerinə qoyaq, tapaq. Və sonra burada yerinə qoydum. Aha. Baxaq. Yazdım ki, x bərabərdir 2 vur v0. Yəni t-yi qabağa 2 vur. Yəni X Ya da 0 0-a v0. getdi də, sonra. Bu getdi 0-a. V0-ın Bəli, yerinə, o getdi. hə, oldu V0 vurulsun T. T-nin yerinə qoydun 2, yəni 2V0. Sonra, Çıx, çünki mən falsı deyə yazdım. aha, Çıx 6 vur 4 bölü 2. aha. O da O da nədir? bərabərdir. X bərabər 2v0 çıx 12. Çıx 12. Bəli, bunu saxlayaq burada. V0-ı tapaq. V0-ı necə tapacağıq? V0 da bərabərdir AT-yə. V0 bərabər AT-yə. Onu hardan aldın? Hansı düsturdan? O düsturunu de mənə. A bərabər V çıx V0 böl T. Hı -hı. V0 zaten V bərabər zaten 0 V getdi. Qaldı mənfi V qalır. Mənfi Gördün? V0 qalır. Bax, orada ona görə bayaqların problemi olmuşdu. Onda olur V0 nə? V0 bərabər olur mənfi AT. O da nə qədər eləyəcək? Müsbət 12. Elə. Bəli, burada Gətirirəm yerinə eləyəm. qoyuram. O da bərabər olur. 2 vur 12, yəni 24 çıxılsın 12. Nə qədər eləyir Əminə? Cavab 12. 12 metr. Aydın oldu. Əslində düz yazdın, amma bir dənə mənfi işarəsinə görə biraz problem oldu. Əsas odur yolunu bildin. Evet. Hı -hı. Sonra